یا رب بلای عشق لگل آشنا منه، یا رب بلای عشق لگل آشنا منه، بردم بلای عشق دنت مجدا منه. آز ایلم اینایتن اهل درددن، یعنی که چخ بلای لگل مبتلا منه. Olduqca mən götürmə bəladən iradətim, mən istərəm bəlanı, çö istər bəla məni. Olduqca mən götürmə bəladən iradətim, mən istərəm bəlanı, çö istər bəla məni. Təmkinimi bəlayə məhəbbətdə qılma süst, ta dust tən edib deməyə bi vəfa məni. Getdikcə hüsnün eylə ziyadə nigarımın, getdikcə hüsnün eylə ziyadə nigarımın, gəldikcə dərdinə et müftəla məni. Mən hardan o mülazimət-i etibar-ı car, mən hardan o mülazimət-i etibar-ı car, qıl qabili saadət-i fəqr-ı fəna məni. Öylə zəif qıl tənimi firqətində kim, vəsliyinə mümkün ola yetirmək səbav məni. Nixvət qılıb nəsib füzuli kimi mənə, ya Rəb, müqəyyəd eyləmə mütləq mənə məni. Nixvət qılıb nəsib füzuli kimi mənə, ya Rəb, müqəyyəd eyləmə mütləq mənə məni. Rəma, ilə bu gözəl qəzəli bu gecə hünərməndə dostlarımız ki, stüdyomuzun qonağıdırlar, gözəl hünərləri ilə siz büzürgvarları təqdim eləyəcəksiniz ki, inşallah hamımız ləzzət aparacaq. Şeir ilə musiqi səmimi qərdəşdirlər, bir-birindən ayrılmayan qərdəşdirlər. Vaxtı şeirini oxuduq, bunun musiqisini də xidmət sizə təqdim eləyək. İcazə buyurun, əvvəldə möhtərəm qonaqlarımızı, hünərmənd dostlarımı mərif eləyim. Sonra gedək bugünün bərnaməsini idamə verək. Tarda əzizimiz Ayı Bəhmən Mirzazadə ki, həmrahlıq dilədilər şeirinə, cinədə xidmətlərində olacaq. Kəmançədə Ayı Səid Mirzazadə ki, bunları da həmahəng eləyiblər. Əzizimiz Ayı Rıza Mirzazadə ki, xanəndə dostumuzda gözəl səsləri ilə xidmətlərində olacaq. Ayı Cəfər Əhmədi. Ayı Əhmədini çoxları tanıyırlar gözəl səsləri ilə. Xob, elə oxuduğum bu gözəl qəzəli, Füzulinin bu gözəl qəzəlini rast dəstgahının şöbələrindən olan Ərzosun dilkəş muğamında oxuyacaqlar, icra eləyəcəklar. İnşallah ki, bəyənəcəksiniz. Xidmət izləyik. Sağ olun. Xob, beyt-beyt gedək qaba. Ya Rəb, ya Rəb, bəlayə eşq ilə qıl aşina məni. Birdən bəlayə eşqidən etmə cüda məni. Az eyləmə inayətini əhli dərdidən, yəni ki, çox bəlalara qıl mübtəla məni. Aşna beni
Aşına məni birdən bəla eşki dəyən etmə cüda məni haz eyləmə inayətini haz eyləmə inayətini əhli dərdidən yəni ki çox bəlalar qıl müftəla məli əmələ mələ əcəmələ olduqca mən oldukça mən götürmə bəlavdən iradətim mən istərəm bəlavni çox istər bəlav məni təmkinimi bəlavi məhəbbətdə qılma süst ta dost tən edib deməyə bi vəfa mən getdikcə hüsnün eylə ziyadə nicağımın gəldikcə dərdinə et müftəla mən Olduqca mən götürmə bəladan iradətimi Mən istərəyəm bəlanı Ki istər bəla məni Təmkinimi ey bəlay məhəbbətdə qılmasız Ta Deməyə bir vəfə məni Getdikcə hüsnü ilə Getdikcə hüsnü ilə ziyadə nicarım Gəldikcə dərdinə et müftələ məni Mən hardan o mülazimət-i itibar-ı ca Qıl qabil-i saadət-i fəqr-u fəna məni Öylə zəif qıl tənimi fürqətində ki Vəsliyinə mümkün ola yetirmək səba məni Öylə zəif qıl tənimi fürqətində ki Vəsliyinə mümkün ola yetirmək səba məni Nixvət qılıb nəsib füzuli kimi mənə Ya Rəbb, müqəyyəd eyləmə mütləq mənə o məni Etibar-ı canı Mən hardanam Lazımətim Etibar-ı canı Kuntramin Saadəti Fəqifələməri Öylə zəif qıyayıl tərimi Fürqətimdən kinəm həydəm Həməli Həməli
Dəstəyə mümkün ola getirmək səbəbəri Gəyir, əyir, gəyir, balam Nihvət qılıb nəsibi füzuli kimi mənə Nihvət qılıb nəsibi füzuli kimi mənə Yarəb, yarəb, müqəyyət eləmə Mütləq mən ağlar, məni aman aman Ed adam Atlandım, geçtim daştan, gəl, gəl ayama Yaşmağım düşdü bağaçdan, gəl, gəl ayama Məhəbbət yoxmuş səndə, gəl, gəl ayama Gözlərim doldu aşlan, gəl, gəl ayama Ateşim var külüm ya, bülbül oldum külüm ya Ateşim var külüm ya, bülbül oldum külüm ya Mən bu yaşqa düşəni anlamaqdan külüm ya Mən bu yaşqa düşəni anlamaqdan külüm ya Səhva gəldim, gəl, gəl ayama Nə mövləlüb dirildim, gəl, gəl ayama Mən sənin səhva gəldim, gəl, gəl ayama Ateşim var külüm ya, bülbül oldum külüm ya Ateşim var külüm ya, bülbül oldum külüm ya Hop, sağ olasın, bəfə. Gözəl idi. Allah razı olmasın. Yaşayasız. Siz də yorulmayasız, əziz və möhtərəm tamaşaçılar. Artıq vaxtınızı almıram. Namələr və